O gün yenə də sizin bir çıxışınıza mən qulaq astım. Çox bəyəndim, çox xoşuma gəldi. Ən çox, bax, səmimisiniz insanlarla. Yaşadıqlarınızı bölüşürsünüz. Bax, nəyi yaşamışam, bax, necə olub. Ac qalmışam, məsəl üçün deyirəm də, yəni nümunə üçün deyirəm. Nə bilim, susuz olmuşam, kartonu qaynatmışam. Könül xanım mənzəmdir ki, uşaqlıq şəklimi göndərə bilərsən. Dedim ki, mənim uşaqlıq şəklim yoxdur. Mənim atam, anam ömür boyu boşanmalar, davalar və heç birinin ağına gəlməyib ki, bir dəfə bu uşaqların şəklini çəkib, bunlar böyüyəndə kiməsə şəkillərini göstərsinlər. Mənim doğrudan da bir dənə şəklim yoxdur ki, mən oğluma göstərim ki, bax, mən birinci sinifdə belə olmuşam. İkinci sinifdə belə olmuşam, beşinci sinifdə belə olmuşam, yəni 10 yaşım budur mənim. Bir dənə şəkil var, 6 bacıdırlar anamgil, 6-sı da dava eləyir. O deyir, mənim uşağımdır, mamam deyir, mənim uşağımdır. Çünki doğrudur, mən də inanıram ki, mənim xalam qızıdır. Çünki onlarda elə bir sevgi olub ki, ömrü boyu bir-birlərini qırıblar və bizi unudublar. Mən ona görə də bax Hüseyni deyirəm ki, artıq sən 9-cu sinifsən, sən o vinyetkaya şəkil çəkdirəcəksən, hara gedirəm o şəkilləri var, videoları. Çünki o indi uşaq da anlamır, amma böyüyəndə ona lazımdır eləmək. Yəni, biləsiniz ki, mən Röyanın 42 yaşı var, mənim şəkillərim 16 yaşından sonradır, 15. Xalamgilin məhlələrindən başlayıb. Yəni, həyatdə elə qara bir qız. Ona qədər bir dənə şəkil mənim üçün çəkməyiblər ki, mən onu göstərim və yaxud da ki, bir xatirə olaraq göstərim. 6 aylıq deyəsən bir dənə olmalıdır, o da dava eləyiblər birinə aralarında cırıq-cırıq eləyiblər, onu da düzətdirmişdi, o da bilmirəm haradadır yəni. Yəni, bəyək sizin ona görə də redaktora da dedim ki, qızım, istəmirəm keyfimi körləmək ki, o da körlənməz, 50 il bundan qabaq olub. Amma mənim doğrudan da nəyisə danışmamaq, yəni elə bir, necə deyimsə, o qədər rahatam. Bütün həyatımı istəyərək yaşamışam. Əgər birini sevmişəmsə də ayrılanda da, əziyyət çəkmişəmsə də, onu da insanlarla bir yerdə yaşamışam. Əlbəttə ki, bəzi şeylər var ki, sən onları saxlayarsan falan. Amma, yəni, ayıb deyilən bir şey yoxdur yəni. O deyirsə. Yoxdur. Yəni... Hamı bilir nənəndir yəni. Mən çıxım burada nəyisə etiraz edeyim ya da deməyim falan. Hə, mən sevgin də ən lüksünü, ən pisini yaşaya bilərəm. Dava da eləsəm ən yaxşısını, ən pisini. Ona görə də mən də normal bir insanım. Sadəcə olaraq, bəlkə də Allah mən yaradan deyib ki, mən sənə bu taliyyə yazıram və get xoşbəxt ol. Bütün ailən də sənə birlikdə. Vallahi, dünyanın ən xoşbəxt qadınıyam. Çünki mənim həyatımda siz varsınız. Adamın bu qədər qohumu ola bilərmi? Bir Azərbaycan mənim qohumumdur. Əlbəttə, yaxın. Onlar özləri nə qədər yaxın bilirlər, nə qədər doğma bilirlər. Elə bilər ki, siz onların qızısınız. Yazdılar ki, siz hardan bildiniz mən bu həyatı yaşayıram, mənə yazdınız. Demək ki, hamımız bir şeyi yaşayır.